Uşaqlar, hamınıza xoş gördük. Bu gün sizinlə birlikdə 4-cü sinif riyaziyyat kitablarının səhifə 50 və 51-də olan tapşırıqları həll edəcəyik. Başlamazdan öncə kanalıma abunə olmağı və like atmağı unutmayın. Gəlin başlayaq. M bölü 6 bərabər 143, M bərabər 143 vurulsun 6, M bərabər 858, 858 bölü 6 bərabər 143. G bölünsün 9 bərabər 120, 26, G bərabər 26 vur 9, G bərabərdir 234, 234 bölü 9 bərabər 26. 27 bölü J bərabərdir 3, J bərabərdir 27 bölünsün 3, J bərabər 9, 27 bölünsün 9 bərabərdir 3, 64 bölünsün H bərabər 8, H bərabərdir 64 bölünsün 8, H bərabər 8, 64 bölünsün 8 bərabər 8, S bölünsün 4 bərabər 108, S bərabərdir 108 vurulsun 4, S bərabər 432, S bərabər 432 bölünsün 4 bərabər 138, 108. 5. Əvvəlcə bərabərliyin sağ tərəfini hesabla, sonra isə tərlikləri həll et. 3 vurulsun x bərabərdir 12, x bərabərdir 12 bölünsün 3, x bərabərdir 4. 6 vurulsun y bərabərdir 42, y bərabərdir 42 bölünsün 6, y bərabərdir 7. A vurulsun 4 bərabərdir 36, A bərabərdir 36 bölünsün 4, A bərabərdir 9. B vurulsun 3 bərabərdir 42, B bərabərdir 42 bölünsün 3, B bərabərdir 14. C bölünsün 8 bərabərdir 40, C bərabərdir 40 vurulsun 8, C bərabərdir 320. 6. Sualları yoxun təlik yazın və həll et. A. Hansı ədədin 6 misli 27-nin və 20-nin 2-nin hasilinə bərabərdir? A. 4 vurulsun 6 bərabər 27 vurulsun 2. X vurulsun 6 bərabərdir 54. X bərabərdir 54 bölünsün 6. X bərabər 9. B. Hansı ədədi 4-ə böldükdə qismət 2 və 5 ədədlərinin cəminə bərabər olar? Z bölünsün 4 bərabərdir 2 üstəgəl 5, Z bölünsün 4 bərabərdir 7, Z bərabərdir 7 vurulsun 4, Z bərabərdir 28. Gepardı bir dəfəyə 8 metr məsafəyə tullanır. Kengurunun 3 eyni uzunluqda tullanışı gepardın 3 eyni uzunluqda tullanışından 12 metr uzundur. Kenguru bir dəfəyə neçə metr məsafəyə tullanır? Təsvirdəki boş xanalar şərti uyğun olaraq tamamla və məsələni tənlik qurmaqla həll et. Geparda yazırıq bütün xanalarına 8. Burada kenguru x yazıblar. Tənlik belə yazarıq. X vurulsun 3 bərabərdir 3 vurulsun 8 12, x vurulsun 3 bərabərdir 36, x bərabərdir 36 bölünsün 3, x bərabərdir 12. Və bu xan burada da yazın ki 8 vurulsun 3 üstəgəl 12. Cavab 12. Keçək səhifə 51-ə. Tənlik qurmaqla məsələ həlli. Nümunə. Alıcı 3 kiloqram alma aldı və satıcıya 20 manatlıq verdi. Satıcı ona 14 manat qaytardı. Bir almanın qiyməti nə qədərdir? Nəyi tapalaya 1 kiloqram almanın qiymətini nə məlumdur? 3 kiloqram alma aldığı. Qısa yazılışı aldı 3 kiloqram alma. Satıcıya verdi 20 manat. Satıcı qaytardı 14 manat. 1 kiloqram almanın qiyməti sual. Təsviri çəkiblər. İkinci addım plan qur. Necə həll edə bilərəm ki, yoxun tənlik qurulması həll edərəm. Üçüncü addım həll et. 1 kiloqram almanın qiymətini xüsusilə işarə edərəm. Onda 3 kiloqram alma üçün satıcıya 3x manat ödəməlidir. O satıcıya 1,20 manatlıq verdi və satıcı 14 manat geri qaytarıldığı üçün uyğun tənlik yazıb həll edərəm. Yazarıq ki, 3 vurulsun x bərabərdir 20 çıxılsın 14, 3 vurulsun x bərabərdir 6. X bərabərdir 6 bölünsün 3, x bərabərdir 2, 3 vurulsun 2 bərabərdir 20 çıxılsın 14, 6 bərabərdir 6.
Məsələnin həllini necə yoxlaya bilərəm? Tənlikdə məchulun yerinə 2 yazıb bərabərliyin doğruluğunu yoxlayaram. 3 vurulsun 2 bərabərdir 20, çıxılsın 14, 6 bərabərdir 6. Belə dostlar, bu gün də sizə ev tapşırıqlarını yerinə yetirməkdə kömək etməyə çalışdım. Ümid edirəm ki, video ürəyinizcə oldu. Əgər bəyəndinizsə videonu bəyənməyi, paylaşmağı və kanalıma abunə olmağı unutmayın. Hələlik.